bəzi insanlara bu mövzular, şəxsi həyat, müğənnilərin şəxsi həyatı daha çox maraqlı gəlir deyə o mövzuları yayırlar, o xəbərləri yayırlar. Amma məsələn, belə bir şeylər olmaz. Artıq mən şəxsi həyatımla bağlı ümumiyyətlə heç danışmaq istəmirəm. Əslində insanlara, sənətçilərin, sənətkarların kulis arxası, yəni səhnə arxa, kulis həyatı, o həyat daha maraqlı gəlir. Yox, niyə boşanıblar deyirlər məsəl üçün qıza? Yəni, bu qədər mi boşanmağını istəyirlər? Bəlkə də istəyənlər var, bəlkə də var elə insanlar. Sevənləri çoxdur da. Bəlkə də sevənlərim var. Çox deyək boşansın. Həqiqətən doğrudan deyirəm, mən çox xoşbəxt istəyirəm özümü, öz sənətimlə, öz işimlə məşğul oluram. Çox şükür övladlarım var, onlara zaman, heç inanırsınız mənim zamanım olmur, vaxtım olmur. Ya boşanmağa belə zamanı yoxdur, əl çəkin. Mənim, hə, əl çəkin, şəxsi həyatıma qarışmayın, o yazıları da silin. Hər şey qaydasındadır, yoldaşım da Amerikadadır, normaldır hər şey. Yəni, heç bir problem yoxdur. Sadəcə... Əslində çox gözəldir ya o həyat tərzi. Yəni, onda boşanmaq haqqında məncə də heç düşünməz Ayta. Çünki əri bugün Türkiyədədir, sərsi gün Amerikadadır, yəni yanına çıxmır onsuz da. Bugünkü gündə mən Zümrüd, yəni ümumiyyətlə heç ancaq sənətimlə bağlı çıxaracağım mahnılar var, çox yeni, bundan sonra çox gözəl işlər göstərəcəm. Təbii ki, buna xüsusi bir zaman ayıracağım. Çox iddialıyam bu dəfə, istəyirəm ki, daha çox, inşallah, biraz qayğılarım, biraz övladlarım, biraz şəxsi həyatımda hər şey normasına qoyandan sonra başlayacağım işlərimə. Bu dəfə bu il özü mənim ilim olacaq, inanıram buna. İnşallah, bəli, bu il zəhmətkeş, dinamit, ora-bura qaçan insanların ili olmalıdır, pələng kimi olan insanların ili olmalıdır. Özüm at ilindənəm, özüm pələng kimi. Məhz salam, can.